seçkilərin Monitoring və Demokratiya Tədrisi Mərkəzinin rəhbəri Anar Məmmədin həbsi siyasi xarakter daşıyır. Oktyabrın 9-da prezident seçkilərin monitoringi zamanında çoxsaylı qanun pozuntuları qeydə aldığı və SMT-nin hesabatına nüfuzlu beynəlxalq təşkilatlar tərəfindən istifadə edildiyi üçün hakimiyyət onunla hesablaşır. Bu, həmçinin bütünlükdə vətəndaş cəmiyyətinin qorxudulması aksiyasıdır ki, heç kim hakimiyyəti tənqid etməyə cürət etməsin. Dekabrın 17-sində Ratinin ofisində vətəndaş cəmiyyəti fəallarının və siyasətçilərin Anar Məmmədin həbsi ilə bağlı ümumi qiymətləndirmələri belə olub. Vergi ödənişindən yayınma, qanunsuz sahibkar və vəzifə sərhədlərini aşma ittihamları qondarmadır deyə Hüquq və İnkişaf Qeytəsinin rəhbəri Hafiz Həsənov bildirib. Məmmədli qrant vəsaitlərindən öz vergi ödəyicisi identifikasiya kodu vasitəsilə istifadə etməkdə ittiham olunur. Lakin SMT-nin dövlət qeydiyyatı yoxdur və Anar Məmmədli fərdi vergi ödəyicisi kimi hərəkət etmək məcburiyyətində qalıb. Bunu qanunsuz sahibkar kimi təsvir etmək mənasızdır deyə Həsənov əlavə edib. Vergi ödənişindən yayınma ittihamı da əsasızdır. Çünki mart-aprel aylarında vergi orqanları Anar Məmmədlinin fəaliyyətini yoxlayıb və heç bir pozuntu aşkarlanmayıb. Məmmədli seçkilərin monitorinqə görə təqib olunur. Hakimiyyət istəmir ki, kimsə onlardan asılı olmadan seçkilərlə məşğul olsun deyə Hafiz Həsənov qeyd edib. Araşdırmacı jurnalist Xadiyə İsmail belə bir fikir bildirib ki, Anar Məmmədin həbsinin katalizatoru SMT-nin ötən həftə Varşavada ATƏT-in Demokratik Təhsilatlar və İnsan Haqları Bürosunun tədbirində Avropa Monitoring Təşkilatları Əlaqələndirmə Şurasının üzvü seçilməsi olub. AXCP lideri Əli Kərimli qeyd edib ki, Anar Məmmədin hansı bəhanə ilə həbs edilməsinin əhəmiyyəti yoxdur. Hakimiyyətin onu ədalətli vətəndaş mövqeyinə görə təqib etdiyi mənalıdır. Anar Məmmədli ziyalı insan, seçkilər sayəsində tanınmış ekspertdir. Lakin Azərbaycan hakimiyyəti hətta dinc yolla belə dəyişiklik istəməyə cürət edən hər həkəsi həbsə atmağa hazırdır. Bu həmçinin dünya ictimaiyyətinə avtoritar rejimin Avropa öz qaydaları ilə getmək niyyətində olması haqqında mesajdır deyə Kərimli bildirib. Qərbin Azərbaycan rejiminin sakitləşməsi mövqeyi belə bir vəziyyətə gətirib çıxarıb. Bu rejimin tərzən islah edilə biləcəyi haqqında fikir yanlışdır. Məhz bu siyasət Azərbaycanda bugün 143 siyasi məhbusun olmasına, repressiyalarla dövlət siyasəti səviyyəsinə çıxarılmasına gətirib çıxarıb deyə Əli Kərimli qeyd edib. Hüquqşünas Aslan İsmailov Anar Məmmədin azad edilməsi tələbi ilə etiraz aksiyasına başlamağı təklif edib. Onun fikrincə Qərbin dəstəyinə bel bağlamağa dəyməz. Onlara bizim neftimiz, bizim kürümüz, bizim sərvətlərimiz lazımdır deyə İsmailov bildirib. İqtisadi Araşdırmalar Mərkəzinin rəhbəri Quba Dibadoğlu təbii insanların dövlət büdcəsinə 2,4 milyard dollar borçlanmasına görə heç kimin məsuliyyətə cəlb edilmədiyi halda Məmmədlinin iqtisadi cinayətlərdə ittiham olunmasının cəfəngi olduğunu bildirib. Milli Şuranın rəhbəri Cəmil Həsənli hesab edir ki, oktyabrın 9-da Azərbaycanda hakimiyyət növbəti dəfə qəsb edilib və indi hökumət cəmiyyəti bu saxtakarlıqla yekunlarla barışmağa məcbur etməyə, onlara mane olanlarla hesablaşmağa can atır. Media Yükün Üstün direktoru Rəşid Hacı toplantıya Nəriman Obrayın polis idarəsinin təhsilxanasında saxlanan Anar Məmmədli ilə görüşdən gəldiyini deyib. O, SMT rəhbərinə qarşı irəli sürmüş bütün ittihamların əsaslı olduğunu, lakin Məmmədlinin Cinayət Məcəlləsinin 308.2-ci maddəsi üzrə səlahiyyətlərindən sui-istifadə etməklə seçkilərin nəticəni saxtalaşdırmaqda ittiham olmasının daha cəfəng olduğunu bəyan edib. Bu məlumat zaldakıların görüşünə səbəb olub. RATİ-nin sədri Emin Hüseynov Anar Məmmədin həbsini hakimiyyətin 11 dekabr hüquq müdafiə forumunda səslənmiş dialoqa çağırışa mənfi reaksiyası kimi qiymətləndirib. O 30 fəaldan ibarət qrup yaratmağı və Strasburqa Avropa Şurası Parlament Assambleyasının qış sessiyasına göndərməyi təklif edib. Bütün siyasi məhbuslar azad edilməsə, Azərbaycanın Avropa Şurası Parlament Assambleyasındakı sədr hüququnun dayandırılması və 2014-cü il mayında Avropa Şurası Nazirlər Komitəsində sədrliyə buraxılmaması məsələsini qaldırmaq gərək olduğunu bildirib. Toplantının yekunlarına görə Anar Məmmədin hüquqların müdafiəsi üzrə ictimai komitə yaradılması qərarı alınıb. Tədbirdə ATƏT-in, Avropa Birliyinin, ABŞ, Fransa, Almaniya, Nederland və digər ölkələrin səfirlikləri nümayəndələri də iştirak ediblər.